Sana gitmeyen saya gelmez. Uzak mənzil açıyor, yol duyuyor, əlacı yok. Şəhidlərə bacı ol, ağla qərənfil ağla. Kərbala qan içir. Puç olan qönçələrə, nazənin incilərə, ağla qərənfil ağla. Bəxti aslan qıza, hünəri aslan qıza, toyu yas olan qıza, ağla qərənfil ağla. Ağlı ürək boşalsın, ünün göyə baş alsın, ağlı dağla yumuşalsın, ağlı qərənfil ağla. Bu təklənmiş şillərə, bu arxasız ərlərə, bu talihsiz nərlərə, ağla, qərənfil, ağla.